Salam, hər vaxtınız xeyir. Mən Səlbə Nəzərova sizə avqust ayının 16-sına olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu, əsasən yağmursuz hava gözlənilir. Cənub, şərq küləyi əsəcək. Temperatur Bakıda gecə 25-27, gündüz 35-39 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti isə 27-29 dərəcə olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava müşahidə olunacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Hava gecə 14-19, gündüz 26-31 dərəcə isti olacaq. Qərb bölgəsində də əsasən yağmursuz hava müşahidə olunacaq. Gecə və səhər saatlarında duman gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-40 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz, günəşli hava olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə isti olacaq. Cənub bölgəmizdə də eyni, əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gecə və səhər dağlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-24, gündüz 33-38 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq. Gecə və səhər saatlarında duman müşahidə olunacaq. Mülayim şərq küləyi əsəcək. Hava gecə 19-24, gündüz 33-38 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Hava dəyişkəndir. Əsas əhvalınız yaxşı olsun.